Dzień dobry, salamlar. Hamınızı Krakow səhərindən salamlayıram. Əslində səhər deyil, günortaya yaxındır. Günortaya yaxından salamlayıram. Bu videonun mövzusu məişətlə bağlı olmayacaq. Çünki çox vaxt xaricdə yaşayan Azərbaycanlılar məişətlə bağlı videolar çəkir. Yəni qiymətlər, ucuzluq, müqayisə, yeməklər, Uber-də necə işə düzəlmək olar, necə pul qazanmaq olar, hansı yaxşı işlər var və s. Yəni bir sözlə məişətlə bağlı söhbət olmayacaq. Daha çox sosio-psixoloji məsələlərlə bağlı və öz fərdi təcrübəmlə bağlı danışmaq istəyirəm. Demək olar ki, bir ildən çoxdur buradayım. Təbii ki, tətilləri falan çıxsa hələ bir il eləyir. Burada doktorantura tələbəsiyəm, fəlsəfə bölümündə oxuyuram və ümumən xaricdə yaşayan bir Azərbaycanlı olaraq bir vaxtlar buranın yad ünsürü olaraq qarşılaşdığım hadisələr, təcrübələr, bir sözlə individual şəxsi yanaşmamı sizinlə bölüşmək istəyirəm. Bəzi qeydlərim var, onlara baxaraq danışacağam. Çünki məişət söhbətləri niyə maraqsızdır? Yəni məişət nə qədər yaxşı, yəni bir şəhərdəki həyat nə qədər yaxşı təşkil olunursa olunsun, bir yerdən sonra nəqdə çevrilir də. Yəni ki, bu artıq nəqd söhbətlərdir. Okey, ola bilər ki, Azərbaycandan indi mən Polşada yaşayıram, Almaniyada, nə bilim, Fransada, Norveçdə, Amerikada, bir çox yerdə yaşayan Azərbaycanlılar olur. Oranın məişətinə uyğunlaşdıqdan sonra, əlbəttə ki, Azərbaycana gələndən sonra insan o standartlar ona xoş gəlmir. Amma bütün hallarda, yəni ki, nə qədər komfortlu olsa da, bunlar hamısı nəqdir və bir yerdən sonra insanı doymur. Dolayısıyla bu məişətlə bağlı xüsusi olaraq nə isə vurğulamaq, nə isə danışmağın çox da mənası olmadığını düşünürəm. Daha ciddi məsələlərə diqqət ayırmaq olar. Çünki hər yerdə ümumi nisbət eynidir. Yəni istər Polşada, mən Krakowda yaşayıram. Bir yerdən sonra başa düşürsən ki, okeydə, yəni burada da yaxşı insanlar, pis insanlar, ağıllı insanlar, axmaq insanlar, zövqlü insanlar, zövqsüz insanlar. Yəni nisbət baxırsan ki, elə Azərbaycanda olduğu kimi keyfiyyət məsələsi, oturub danışa biləcəyin insanlar, nə isə bölüşə biləcəyin insanlar, bir sözlə nəsə əldə edə biləcəyin insanlar, sənə xeyri toxuna biləcəyin insanlar elə Azərbaycanda olduğu qədərdir. Yəni keyfiyyət məsələsi o qədər də belə xüsusi burada radikal şəkildə Azərbaycandan fərqlənmir. Yəni bu da bu keyfiyyət məsələsi insan münasibətləri də bir yerdən sonra nəqdə çevrilir. Yəni düşünürsən ki, okeydir, yəni insanlar bu cürdür. Yəni küçəyə çıxanda, insanlardan söhbət edəndə buna uyğunlaşırsan. Yəni burada bunu da xüsusi olaraq nəsə burada danışılacaq bir şey yoxdur. Yəni bu nisbət məsələsi. Çünki nəticədə insanlar komfort axtarır və Polşada bu mənada, buradakı insanların həyat tərzi də bu mənada orta statik insanın həyatından fərqlənmir. Yəni ki, buradakı insanlar da özünə keyfiyyət axtarırlar və çatırlar, yəni ki, o keyfiyyətə. Polşada komfortda yaşamaq, zövq almaq o qədər çətin deyil. Bu mənada bunu da xüsusi olaraq vurğulamağın bir mənası yoxdur. Dolayısıyla bir şey ki, nəqdə çevrilir və sənin üçün adiləşir, artıq sən daha dərin şeylərə yönəlməyə başlayırsan. Dolayısıyla düşünürəm ki, bu kontekstdə maraqlı ola biləcək şey sosio-psixoloji məsələlərdir. Yəni individual olaraq üzləşdiyimiz şeylər. Təbii ki, bu biraz da ambisiya məsələsidir. Yəni ki, siz nə axtarırsınız, necə bir şey axtarırsınız? Mən öz təcrübəmdən, öz baxış bucağımdan çıxış eləyərək bu şeyləri aydınlaşdırmağa çalışacağam. Yəni dolayısıyla bir şəhərdə yaşamaq və bir şəhərin limitlərini, oradakı qiymətlər, yollar, nə bilim, ağaclar, bunlar müəyyənləşdirmir. Bir şəhərin dəyərini oradakı münasibətlər müəyyənləşdirir və sizin bu münasibətlərə uyğunlaşmağınız, oranın mərkəzinə çevrilməyiniz, etik olaraq bir cazibə mərkəzi yaratmağınız bunu müəyyənləşdirir. Dolayısıyla dediyim kimi burada Krakowda mən şəxsi olaraq hansı məsələlərlə, hansı problemlərlə üzləşdim və bu təcrübələr məndə hansı təəssüratlar yaratdı, bununla bağlı daha çox danışmaq istəyirəm. Birinci, ilk olaraq əlbəttə ki, nədir sosial status?
Siz Azərbaycandan bura gələndə, bu təkcə əminəm ki, yəni Polşa ilə bağlı deyil. Hələ Polşa burada yaxşıdır. Norveçdə falan yaşayanlar var. Siz hər hansı bir ölkəyə gələndə siz sıfırsınız. Yəni heç kimsiz. Sizi heç kim tanımır. Nəzərə alsaq ki, mən indi Azərbaycanda dostlarla bir yerdə müəyyən sosial statusiyaya sahib insanlarıq. Yəni nəşriyyat işi ilə məşğuluq, kitab nəşr edirik, eventlər təşkil edirik və insanlar bizi pis yaxşı tanıyırdı. Və nəticədə Azərbaycanda olanda bunun fərqinə varmırsan, çünki yəni dənizin içindəki balıq kimidir. Yəni ki, bunu sadəcə bunu nəqd kimi qəbul edirsən deyə belə bir distinksiya yoxdur ki, bu sən demə buna təsir edirmiş. Və Azərbaycanda olanda biz əyani qiyabi bir çox insan mənə tanıdığı üçün orada sən demə bu insana güc verirmiş. Yəni sosial status əgər sənin dəyərin 1-dirsə onu 10-a yüksəldir. 10-sa onu 20 edir, 20-sa onu 40 edir. Yəni ki, sahib olduğun belə deyək də mədəni qüdrəti 1-ə, 2-ə, 3-ə, 4-ə vurur. Bura gələndə sən sıfırsan. Yəni bura gələndə səni heç kim tanımır. Bu təkcə indi nə bilim mənim məşğul olduğum sahə ilə bağlı deyil. Deyək ki, Azərbaycanda çox məşhur musiqiçisiz, rock ulduzusunuz deyək ki. Bura gələndə siz heç kimsiniz. Sizi nə barlarda kimsə tanıyır, sizi kimsə əli ilə göstərmir, baxışlar sizə yönəlmir və dolayısıyla bu sehirli, parlaq qüdrəti itirmiş olursunuz. Dolayısıyla ikinci problem yaranır. Təbii ki, bu dediyim kimi ambisiya məsələsidir. Bu sosial statusu necə qazanmaq olar? Burada dil faktoru işin içinə girir. Yəni bu faktdır ki, həqiqətən də polyak dili çətin dildir. Polyak dili ilə bağlı bir şey deyim. Polyak dili düşünüldüyü qədər asan bir dil deyil. Polyak dili ilə bağlı olan təməl illüziyalardan biri budur ki, əgər rus dilini bilirsənsə, polyak dilini rahatlıqla öyrənə bilərsən, əlaqəsi yoxdur. Burada rusların bir çoxu, yəni mən polyak dilini yaxşı bilən, hətta Ukraynalı çox azdır. Düzdür, onlar öz aralarında Ukraynca danışırlar, amma yəni polyak dili asan bir dil deyil. Dolayısıyla bu sosial statusun ən önəmli parçası dil faktorudur. Çalışın getdiyiniz ölkədə həmin ölkənin dilini öyrənin. Niyə bu önəmlidir? Çünki deyək ki, mən ingilis dilini bilirəm və ingilis dilində müdafiə işi yazıram. Amma ingilis dili gündəlik münasibətlərdə işə yaramır. Çünki mənim bəhs etdiyim sosial status, deyək ki, bir şeir gecəsi, bir teatra gedirsiniz, 20-30 nəfər oturub. Siz orada həmin o mühitdə sizin, yəni söhbət başqa bir şeydir. Çünki birincisi siz ingilis dilində danışanda qarşı tərəf sizə tamam ingilis dilini hamı yaxşı bilmir. İkincisi o 20-30 nəfər içərisində biri ikisi ingilis dilini yaxşı bilir. Amma bizim başa düşdüyümüz tərzdə qrup şəklində əyləncə, qrup şəklində ekstaz, hamının eyni dərəcədə zarafatlar başa düşməsi, nə bilim o dildəki incə manevrləri görməsi ki, sizin bunu polyak dilində etməyiniz yəni inanılmaz bir şey, çox böyük cəhd tələb edir. Hər hansı başqa bir dil, yəni uzun illər bununla məşğul olmalısınız. Dolayısıyla qopursunuz. Dili bilmədiyiniz üçün də artıq siz o cəmiyyətin qızıl parçasına çevrilə bilmirsiniz. Yəni cəmiyyət tumarından məhrum olursunuz. Və dil məsələsi ən önəmli məsələlərdən birinə çevrilir. Dediyim kimi ingilis dili, okey, yaxşı, ingilis dilində danışırsınız, qarşı tərəf ingilis dilini çox yaxşı bilirsə, amma bu individual qalır. Çünki polyakların özü məsələ kiminsə fərdi olaraq ingilis dili bilməsindən getmir. Qrup şəklində, o qrup ekstazına çatmaq üçün polyak dilini yaxşı bilmək lazımdır. Mənim polyak dilim yaxşı deyil. Çünki həqiqətən biraz daha yüksək motivasiya lazımdır. Amma niyə təbii ki məsələ biraz ertələndi? Çünki siz indi burada Krakovda rus dilli icma var. Təbii ki, mən də keçən il o xətaya düşdüm. Çünki bilirsiniz, gəlirsiniz birinci həftə, ikinci həftə, üçüncü həftə insan uyğunlaşmaq istəyir. Bir qrupun parçasına çevrilmək istəyirsiniz, əylənmək istəyirsiniz, önəmli olmaq istəyirsiniz, məxsusilik hissi qazanmaq istəyirsiniz və bunu çox sürətli şəkildə əldə etmək istəyirsiniz. Dolayısıyla mən də
o belə deyək tələyə düşdüm yaxşı mənada. Rus dilində danışan bir teatr qrupu var idi. Ora qoşuldum. Belə bir, yəni başlanğıc səviyyəsində bir teatr qrupu idi və orada hamı rus dilində danışır. Təbii ki, mən də rus dilini bildiyim üçün və sürətlə artıq onun bir parçasına çevrilirsən. Bir də bunu da əlavə etmək lazımdır ki, məsələn Ukraynada, Belarusiyada və Rusiyadakı kommunikasiya buradakı eyni deyil. Yəni polyaklar okey, Slav xalqıdır, amma yəni o qədər də Sovet blokuna aid deyillər, o qədər də deyillər. Yəni bir Belarusla, bir Rusla, bir Ukraynalı oturanda, yəni də məhəllədəki bir adam kimi dərhal eyniyyət yaradırsan və qapılar açılır. Teatrda da o cür idi. Yəni ki, çox sürətlə günün ulduzuna çevrilirsən və yəni ki, orada mərkəzi yaradırsan və hər şey xoş olmağa başlayır. Xoş hisslər yaranır və hiss edirsən ki, okey, sən artıq burada bir qrupun üzvüsən, onlarla bir yerdə əylənirsən, nəyisə danışırsan və dil faktoru əlbəttə ki, necə rus dilində danışırsan, sürətli danışırsan və istədiyin qrupun aidiyyət hissini, eyniyyət hissini əldə edirsən. Dolayısıyla polyak dilində bunu etmək çox çətindir və avtomatik olaraq getto şəklində bir icmanın, yəni Polşada polyakların içərisində başqa dildə danışan, rus dilində danışan bir icmanın parçası olaraq sanki yenə də Polşada yaşamırmış kimi Polşanın içində varlığını yəni mövcud olmağa davam edirsən. Dolayısıyla bu yəni bu təkcə mənə aid deyil, yəni bu ruslara da aiddir. Ukrayna onlar da öz aralarında belə deyək də yəni öz icmaları var. Nadirən hər hansı bir polyakla belə uzun, yəni o qruplara daxil olurlar. Çox yaxşı polyak dilini bilən Ukraynalılar, ruslar və onlar da uzun müddətdir buradadılar. Dolayısıyla hamı, mən də onun bir parçası idim, şuuraltı olaraq dərin şəkildə bu qorxunu sezir. Yəni yeni bir ölkəyə gəlirsən, indi dediyim kimi Polşa biraz yaxşıdır. İndi Norveçdə yaşayan falan dostlar var. Nə bilim Almaniyada yəqin ki, o cürdür. Yəni orada çox çətindir o sosial şeyi dərmək. Sübut eləməlisiniz özünüzü. Dediyim kimi bu biraz ambisiya məsələsidir. Əyləncədən daha çox siz özünüzü mədəni sahədə sübut eləməlisiniz. Yəni ki, bir cəmiyyətin parçası olmaq təkcə əyləncənin mərkəzi olmaq deyil. Orada ədəbiyyat, siyasət, mədəni hadisələr, orada o icmalara daxil olmalısınız, orada mərkəzə çevrilməlisiniz və öz sözünüzü deməlisiniz. Bunun üçün dili bilməlisiniz. Amma bu başqa şeylərdə mümkün deyil. Yəni ki, əgər həmin dili danışmırsınızsa, bunu yaratmaq heç də asan olmayacaq sizin üçün. Dolayısıyla düşünürəm ki, sosial status məsələsini təfərrüatlı şəkildə izah elədim və bu həqiqətən də ən fundamental problemlərdən biridir. Digər problemlər o qədər də önəmli deyil. Çünki yəni sizi görmürlər də, əgər sizin statusunuz yoxdursa, sizi heç kim görmür və bu bariyeri aşmaq lazımdır. Dedim ki, mən Azərbaycanda biraz onu bolluğun içində olduğum üçün burada o düşüşü radikal şəkildə hiss elədim ki, yox, mən o alışdığım ekstazda deyiləm. Dolayısıyla problemləri fiksasiya etməyə, tapmaq ki, bax bu budur, bunu düzəltmək lazımdır. Bir çox, yəni nəticədə bəlkə də bir çox insanın belə bir ambisiyası yoxdur. Amma məsləhət görərdim ki, getdiyiniz yerdə mədəni hadisələrin parçası olmağa çalışmalısınız və o ölkənin dilini, yəni ən azından necəsə bəlkə dili çox da yaxşı öyrənə bilməsəz belə müəyyən şəxsi, belə deyək də, performans gücü ilə o boşluqları bağlaya bilərsiniz. Və bu təbii ki, uyğunlaşmağa, eyniyyət yaratmağa, özünüzü daha dəyərli, daha dərin, daha güclü hiss etməyinizə vəsilə olacaq bu yanaşma. Burada həm də biraz məişətlə bağlı bir şey deyim. Burada Azərbaycanda yoxluğun yaratdığı frustrasiya var, burada bolluğun yaratdığı frustrasiya var. Yəni burada imkanlar çoxdur, hər gün tədbirlər həqiqətən də çoxdur. Yəni ədəbi tədbirlər, mədəni tədbirlər, musiqi ilə bağlı şeylər. Bir yerdən sonra artıq o da nəqdləşir və deyirsən ki, yəni hər gün gedə bilmirsən, yorucu olmağa başlayır və razılaşırsan. Yəni başa düşürsən ki, okeydir, əslində bu qədər bolluq da insana çox da dərin bir xoşbəxtlik vermir. Yəni hamısını etmək mümkün deyil axı. Nəsə də sənin maraq dairən var və bir də dediyim kimi getdiyin yerdə əgər bir ədəbi müzakirətsə və ya mədəni bir eventsə, orada polyak dilində danışılır və başa düşmürsən. Nə qədər ingilis dilini yaxşı bilsən də, nəticədə kommunikasiya yaranmır, yəni öz istədiyini oradan götürə bilmirsən. Ona görə
Yəni ki, getdiyiniz yerdə ya o dili biraz yaxşı öyrənməyə çalışın, ya da necəsə bunu başqa şeylərlə kompensasiya edin. Yəni ki, daha aktiv olmağa çalışın mədəni hadisələrdə və önə çıxmağa çalışın. Dolayısıyla mən düşünürəm ki, xaricdə yaşayan hər bir Azərbaycanın ən fundamental problemi eyniyyət problemidir. Yəni ki, siz həmin cəmiyyətin parçasına çevrilməlisiniz. Başqa yolu yoxdur. Çünki dediyim kimi yəni o konkret Krakovda bu şəhərin sərhədlərini ağaclar, yollar yaratmır ki, buradakı insanlar, onların münasibəti, onların tarixi yanaşması, onlar üçün xüsusi olan nədir, nəyə üstünlük verirlər, şuuraltılarında hansı hadisələri vurğulayırlar, nə yönə çıxardırlar, bu onları daha dərin hala gətirir və onları onu nəzərə alaraq onlarla uyğunlaşmalısınız. Yəni bütün hallarda bu problemlərdən düşünürəm ki, bütün Azərbaycanlılar xaricdə qarşılaşır. Yenə dediyim kimi Krakov, bu Allaha şükür yerdən. Krakov normaldır. Polyaklar şirin xalqdır həqiqətən. Yəni rahat, o qədər çətin deyil onlarda kommunikasiya, amma çox daha soyuq, çox daha çətin yerlərdə yaşayan Azərbaycanlılar var. Onlara səbir diləyirəm həmin yerlərdə. Yəni çətin işdir. Son olaraq belə çox da önəmli olmayan bir nüans. Polşada həmişə ümumiyyətlə Avropa ölkələrində belə bir məziyyət var. Həmişə yaxşı şəkil çəkə bilərsiniz. Çünki hava çox vaxt qəsvətli və buludludur. Və bu da softbox effekti yaradır. Yəni kölgə işıq proporsiyası, yəni kölgə şəkil nisbəti qorunur. Dolayısıyla əgər Avropadasınızsa fotoqraflığına məşğul ola bilərsiniz. Belə, başqa əlavə edəcəyim bir şey yoxdur. Qeydlərimə baxıram. Demək olar ki, hər şey dedim. Özünüzə müğayət olun. Hələlik.